deyil. Hamıya bəllidir, hamı çox dəqiq, gündəmi izləyir, çox hamıya heç bir qaranlıq, məqam yoxdur. Amma söz budur ki, biz nə etməliyik? Necə bu vəziyyətdən çıxmalıyıq? Əsas budur. Bugünkü günəcən kifayət qədər bizim siyasi səhnədə təcrübəmiz var. Kifayət qədər biz bu siyasi səhnədə müxtəlif rəylər, yüksək məsuliyyətlərdə çalışanlar, ondan aşağı, yuxarı olub, hamı geniş 25 illik təxminən rəylərin təcrübəsi var bu səhnədə və səhvlər, xətalar da az olmayıb. Əgər biz bugünkü gündə belə bir vəziyyətə gəlib düşmüşüksə, deməli, haradasa nəsə səhvlərimiz olub, nəsə xətalarımız olub, təbiidir. Heç kim deyə bilməz ki, məsumam, məndə səhv, xəta yoxdur. Hər halda nələrsə olub ki, biz bugünkü vəziyyətdəyik və meydanı əldən vermişik, gəlib oturmuşuq ki, nə edək, necə edək, meydanı yenidən alıq ələ və düzgün o keçmişdə olan səhvlərimizi bir daha təkrar eləyək. Təbiidir ki, bu da çox gözəl fikirlər səsləndi. Amma biz həqiqətən də birlik eləmək istəyiriksə, nə ilə, nəyin, hansı çətirin altında birlik eləməliyik? O bizim üçün önəmli olmalıdır. Nəyin ətrafında biz toplaşmalıyıq? Təbiidir ki, səliqələr müxtəlifdir. Düşüncələr müxtəlifdir. Heç kim deyə bilməz ki, sən mənim kimi düşünməlisən, mən sənin kimi. Vəhdət, vəhdət bu deyil. İttihadın mənası bu deyil. Səliqələr, düşüncələr öz yerində olmalıdır. Hər kəsən öz düşündüyü kimi. Amma o ülvi amal hər bir cəmiyyətdə, hər bir toplumda var və o müxtəlif səliqələr də ülvi amal ətrafında toplaşmalıdır təbii ki. O geniş əhatəli və ətəyi, necə deyərlər, böyük olan çətrin altında hamı toplaşmalıdır. Yığcam və dar düşüncəli mənim sənin səliqələrində, düşüncələrinin ətrafında təbiidir ki, cəmiyyəti toplamaq mümkündür. Odur ki, biz düşünməliyik ki, biz neyin, hansı çətrin altında toplaşıq. İlk insanın zehninə gələn ibtidai baxışda və bütün hamının qəbul edə biləcək çətir budur ki, biz milli və mənəvi dəyərlər ətrafında toplaşmalıyıq. Əsas bu olmalıdır. Milli və mənəviyyatımız bizim keçmişimiz olduqca zəngindir. Olduqca əzəmətli bizim keçmişimiz vardı. Azərbaycan xalqı sadə və təsadüfi əmələ və yaranılmış xalq deyil. Biz Azərbaycan xalqı həqiqətən də kökü dərinliklərdədir. Biz öz keçmişimizə, öz kökümüzü tapmalıyıq və o kökümüz üzərində də gələcəyimizi kökləməliyik. Bilməliyik, bizim mənəviyyatımız bizdən nə istəyir? Bu Azərbaycan xalqı bizdən nə istəyir? Biz Azərbaycan xalqından nə vəd edirik? Bugünkü hakimiyyət nəyi eləyə bilmir ki, mən istəyirəm, mən gələm və ona əta edəyəm cəmiyyətimizə? Cəmiyyət məndən nə istəyir? Əsas budur. Biz cəmiyyətin tələbatını və cəmiyyətin tələbatı ilk növbədə onun mənəviyyatıdır. Bir xalq ki, mənəviyyatı düzgün köklənməyə, düzgün qidalanmaya, cəmiyyətin mənəviyyatına sən düzgün cavab verə bilməyəsən, o cəmiyyət gələcəkdə məhkumdur. O cəmiyyət sabahı qaranlıq bir həyat gözləyir o cəmiyyəti. Təbii ki, onun mənəviyyatı ilk növbədə islah olmalıdır və millətimiz, milli dəyərlərimiz təbii ki, onun kənarında da qorunub saxlanmalıdır ki, xalq olaraq biz cəmiyyətimizi düzgün yola hidayət edə biləyik.